Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Muğan TV-yə verilən məlumata görə, yarımadanın bəzi yerlərində yağıntının intensivləşəcəyi ehtimalı var. Axşama doğru tədricən kəsiləcək. Dekabrın 13-dən 14-ünə keçən gecə Abşeron yarımadasının əsasən şimalında qısa müddətli yağışın sulu qarla qarışıq yağma ehtimalı var. Mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 3-5, gündüz 5-7 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 766 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 80-85% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6, gündüz 6-10 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə şaxta olacaq.